Müəllimin barmağına qızıl üzük taxmaq, qoluna bilərzik bağlamaq vesaire. Bu təhsil ilini də belə göz qamaşdıran maraqlı aksiyalarla başa vurmaq üzrəyik. Müəllimlər üçün deyilənə görə belə tədbirləri məktəbdən kənar şəraitdə valideynlər təşkil edib. Biz sinif adından bu kiçik də olsa bu hədiyyəni sizə təqdim eləmək istəyirik. Çox sağ olun, əziyyət çəkdiyiniz üçün uşaqlarınızla, bütün valideynlər adına sizə təşəkkür edirik. Müəllimin ad günüdür hədiyə, müəllim günüdür hədiyə, əlifba bayramıdır yenə də hədiyə. Artıq dərs ilinin sonuna sayılı günlər qalır. Valideynlər müəllimlərə hədiyə almaq üçün pul toplayır. Bu ya könüllü olur, ya da məcburi. Bu dəfə təhsilə və müəllim adına xələl gətirən hərəkətlər, yəni valideyni hədiyə almağa məcbur edən xoşa gəlməz hadisə Xırdalan şəhər 1 və 9 saylı məktəbdə yaşandı. Vaxtı ilə müəllimə, valideyn və şagirdlər tərəfindən ən böyük hədiyə gül buketi olardı. Bundan başqa fərqlənən müəllim haqqında qəzetlərdə məqalələr də dərc olunardı. Ancaq zaman keçdikcə müəllimə hədiyə verilməsi qaydaları da dəyişdi. İndi həmin o məqaləni, gül buketini pul və qızıl zinət əşyaları əvəz edir. İndi qədər müəllimə hansısa bir hədiyə vermisən? Ha, vermişəm. Gül buketindən başqa nəsə verməlidir şagird valideyn müəllimə? Xeyr. Güllə bilmişik. 9 aylı məktəbin müəllimi üçün hədiyə alan valideynlərdir ki, müəllim ona alınan hədiyədən xəbərsiz olub. Bəs görəsən, həqiqətən 28 valideynin pul toplayıb müəllimə aldıqları hədiyə gümüş qolba, məbləğ isə 35 manat olub. Sosial şəbəkələrdə qızıl adı ilə səslənsə də, bu sadə gümüş bir bilərzikdir. Biz hamımız da yəni müəllimə kiçik hədiyələr vermişik. Yəni kiçik bir gümüş bilərzik olub orada. Onun da dəyəri 30-35 manat olan bir bilərzik olur. Görüntülər sosial şəbəkələrdə yayıldıqdan sonra Cəlalə müəllim valideynlər tərəfindən ona hədiyyə olunan qolbağı geri qaytarıb. Hədiyyədə xəbərim yox idi. Karıbka götürüləndə isə mən də sizin kimi, hamı kimi düşündüm ki, bu qızıldır. Açandan sonra gördüm ki, bu qızıl yox, adi bir, hər hansı bir metaldır. Deyəsən, Cəlalə müəllimdən fərqli olaraq bir saylı məktəbin ibtidai sinif müəllimi Yaqut Ağamaliyevanın hədiyyəsi daha bahalı olub. Digər həmkarı kimi Yaqut müəllimin hədiyyəni geri qaytarmaq fikri yoxdur. Çünki bu gümüş qolbağ yox, qızıl üzüydü. Araşdırmanın ilkin nəticəsi əsasən bildirə bilərik ki, hər iki yəni məktəbin şagirdlərinin və müəllimlərinin iştirakı ilə keçirilən 4-cü sinif buraxılış tədbirində və əlifba bayramı tədbirində məktəb rəhbərliyinin heç bir məlumatı olmayıb və məktəb rəhbərliyi iştirak etməyib və bu sırf valideynlərin öz şəxsi təşəbbüsü hesabına baş verib. Görüntülərdə məlum olduğu kimi valideynlərin şəxsi istəyi ilə və onların belə deyim birgə razılığı əsasında müəllimə qızıl hədiyyəsi alınıb. Qurum rəsmisi onu da bildirdi ki, hər iki müəllimin sosial şəbəkələrdə yayılan görüntülərini regional təhsil idarə ilə yanaşı Təhsil Nazirliyi də araşdırır. Rəşad Vəkiloğlu, Nurlan Şahfazov, Space Xəbər.